dedi ata yok ben gideceğim dövüşe. Torpaqlarımızı almalıyam. Şuşan alacağım, Şuşada toy eləyəcəm özümə. Siz apar burada gəzdirəcəm. Vətənpərvər deyik, bizim qanımızdadır. Canımızdadır. Torpaq su ilə qarışanda palçıq, qanla qarışanda isə vətən olur. 44 günlük müharibədə vətən torpağını qanı bahasına işğaldan azad edən Pərvin Əlizadədən danışacağım. Pərvin 1993-cü ildə Bərdə rayon Qazaqlar kəndində doğulub. Əsən Laçın rayonunun Minkənd kəndində olan şəhidimiz Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasını bitirib. 2016-cı ildə hərbi xidmətə gedən Pərvin Əlizadə həqiqə hərbi xidmətini Fövqəldə Hallar Nazirliyində keçib. Azərbaycan ordusunun leytinantı olan Pərvin Əlizadə ərazi bütövlüyümüzün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Tərtər rayonunun Suqovşan qəsəbəsinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Valideynləri deyir ki, tək arzusu var idi, vətən torpağını bütöv və azad görmək. Ağdamda oldu, Ağdamdan sonra görüşə bilmədim, ondan sonra gəldi, getdi Ağdəriyə. Ağdəriyə də nişanlı idi. Getdi Ağdəriyə, Ağdəriyə də getdi, döyüşlərdə iştirak elədi. Ondan sonra mənə zəng elədilər ki, oğlun yaralanıb. Qaytdım oradan, durdum. Getdim Bərdəyə, Tərtərə, gəzdim. Demədilər mənə. Sonra axıda dedilər ki, oğlun şəhid olubdur. Öz oxuduğu sənəti seçmədi, oranı seçdi. Oranı seçdi, onu arzuladı ki, torpaqları qaytaracağım, mən getməyim, kim getsin. Arzusu oydu ki, torpaqları alacağım, 28 yaşına qədər evlənmədi, evləndi, deyirdi, yox hələ, yox hələ. Torpaqları alacağım, toymuş şad eləyəcəm, ancaq onu deyirdi. Müharibə gedə-gedə də zəng elədi, o söz deyirdi bizə. Pərvinlə çox danışmaq olar. Pərvinlə bizim el-oba fəxr edir nöqtə. Allah onu yerim cənnət eləsin. Fəxr edirik, hamısına fəxr edirik. Qazilərimizlə Allah şəhidlərimizə də rəhmət eləsin. Şəhid leytinant Bərdə rayonunun 1-ci Qazaqlar kəndində dəfn olunub. Pərvin Əlizadə ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.